Bahar ne hoş gelir, ruha dad verir. Hayala duyguya kol kanat verir. Var olsun şehrimiz, şairlerimiz. Her güle çiçeğe teze ad verir. Bahar, isteklim sen baştan binadan. En güzel kızısan sen tebiyetin. Hoşbaht yaranmısan, hoşbaht anadan. Gözünün odusan şehrin senetin. En güzel kızısan sen tebiyetin. Dən olub səpilək gəl səninlə mən, göyərək torpaqda sümbüllər kimi. Qızlar gülab çəksin qoy ətrimizdən, baharın ziynəti al güllər kimi. Qoşa çınar olub bitək yol üstə, göylərə qoy ataq öz ölkəmizdə. Yayın istisində, muğanda, mildə, yolçular dincəlsin qoy kölgəmizdə. Baharın ilk günü Azeri torpağına qədəm basır. Bu qədim el bayramını dolu süfrə ilə qarşılamaq ata-babalarımızın nəcib adətidir. Hamı tələsir. Axı bayram süfrəsində təbiyyətin bütün nemətlərindən olmalıdır. Çünki bahar, gözəllik fəsli olmaqla bərabər, həm də bolluq, firavanlıq bayramıdır. Bakı, əfsanəvi qız qalası. Bakılı gənclər bahar bayramı şənliklərini buradan başladılar. Budur. Nəhayət təbiyyətin nazəndə övladı Bahar xanım gəlib çıxdı. Bir cüt ala gözlü göyərçin olub, gəl yer kürəsinin çiyninə qona. Şeir tək dillənib, nəğmə tək ötüb, dildən dilə düşək, əzbər oxuna. Bir cüt məşəl olsun ürəklərimiz, bir cüt ulduz kimi baş-başa yanaq. Sülhün, səadətin keşiyində biz, gəl qoşa dayanaq, qoşa dayanaq. Mənim əzizlərim, dostlar və qonaqlar, atalar və analar, bacılar və qardaşlar, əziz balalar, sizin hamınızın bahar bayramınız, Novruz bayramınız mübarək olsun. Bahar bayramı Səadət Sarayına da addımladı. Bahar, Səadət, bu sözlər əkiz yaranmışdır. Aşıqlaşın məni istərəm, səsin dildən ayrılmasın. Səsin dildən ayrılmasın, durun bana dönsün təbin, durun bana dönsün təbin. Coşkun səldən ayrılmasın, coşkun səldən ayrılmasın. Görəm nə gözəl neymətdir, gəncli dilləri ömrümün kəsmişi yadıma düşdün. Qayt uşaqlarla şəhdər digin. Dedim taç uşaqlarla çiçək dərdikim, dağların beş yadına düşdün. Getmir kulağımdan anamın sesi, öydü laylası şirin kəlməsin. Noruz bayramının beri meyvesi, qaysı kişmiş yadıma düşdü, gel alay dadibim, dadam alay. Güzel vətənimə gəldi ya, mənim
Şiirler okuyor bu nağmeni. Sen beni yay, sen beni sakla beni. Dizerim dört yanına, nergizi ya sen beni. Sen beni yay, sen beni sakla beni. Sen beni yay, sen beni sakla beni. Barış, bundan sonra seni futbola aparacağım. Dedim Allah'da bilmezsen barışmayacağım. Haydi, bu il geceyle gündüz de barışırlar, beraberleşirler. Sana ne oldu be? Hem geceyle gündüz güçlüydüler ki barışsınlar. İlim bütün vaktiyle geceyle gündüz düz gelmirler. Bel, şimdi kış kurtarıp yaz girir. Beraberleşirler, geceyle gündüz oldu heresi 12 saat. Başa düştün? Başa düştüm. Mene bak, geceyle gündüz yok iyi. Lat gitle bir şey de barışsa ben seninle barışmayacağım. Allah bu aziz günde bizi tepişiye okşatmadı. Dedim barışmayacağım vessalam. Aldada bilmezsen. Barışsan bir tane şartla barışsanım. Yok barışmayacağım. Nefsi udu be, haberin yoktu. Neyini? Uttu de. Udu canım, iki tane vurmuş galelik. Eri, onu da üçüncüsünü de vurar. Ha, yaş kendi mi barıştı? Yok. Bravo. Ne oldu? Bu Noruz Bayram dedi mi meynen? Barışırsın. Ben senin adını çekmirem, ben Noruz Bayram. Can Noruz, Noruz diyen günüme kurban olun. Dineli barıştı. Yok bayramın adını diyeceğim. Hele ben özüm Noruz Bayram olam da ya. Yoldaşlı var bayram olam. Dineli barıştı. Bir şartla. Buyur. Bundan sonra beni hemiş özünden stadyona aparasın. Futbola bakmak. Benim gözlerim. Bu Noruz gününü görmek isteyeceğim. He onu göremezsin, onu uduzduk de. Uduzduk? Eli onun için yüreğini sıkırsa. Yok bu bana şey püskürdü, menem bu 11 metreye vuran biriydi. Beş... Vurabilmişsin. Git 5 metreden vur yine. Beş mi dele gel 11 metre olsun arası, abi, 13 metreden vur yine. Olmaz be. 3 metreden vur. Bu var. Söz veririm sana ki bundan sonra bu bütün oyunları sana aparam. Hele senin gönlünü almayacağım iyi. Şöyle. Sal başıma porseli ödeyeceğim. Hemen akşam bütün estrada meydançalarından da toy bayram sedaları eski olmadı. Akşamının şengleri bak, göylere baş alır fevvareler tek. Yanır ulduz ulduz, ışık saçarak, bahara gelişim deyir mübarek.